Qarşılıklı iştirakçılar, müqavir iştirakçılar. Bu günləri biz Xətai Sənət Mərkəzində Mədəniyyət və Turizm Nazirliyinin və Azərbaycan Dövlət Rəsmi Qarayasının keçirdiyi müsabiqə, sərgi müsabiqəsinin yekun sərgisində yetişmişik. Bura Azərbaycandır adlı yekun sərgi, bilirsiniz ki, o Öndər Heydər Əliyevin anadan olmasının 94 illiyinə həsr edilmişdir. Ümumiyyətlə, sərgidə 200-dən çox gənc rəssamın 400-ə yaxın əl işlərini nümayiş etdirilmişdir və müsabiqə heyəti tərəfindən seçilmiş bu işlərdən 100-ü burada sərgi salonunda nümayiş etdirilir və bu 100 işin içərisində biz seçim apardıq və bu seçim nəticəsində müəyyənləşdi ki, bu sərginin mahiyyəti, mənası çox böyük bir əsərdir. Ümumiyyətlə, yetişən nəsil, yetişən gənc nəsil vasitəsilə öyrənmək müəyyən edildi ki, Azərbaycanın böyük bir rəssamlıq potensialı olan bir ordusu yetişir və bu gənc nəslin yetişdiyi əsərlər, çəkdiyi əsərlər vasitəsilə hər öz düşüncəsində, öz təxəyyülündə Azərbaycanın çəkilənməsinin, ölkənin yəni inkişaf nəticəsini qeyd ediblər, nümayiş etdiriblər və tarixi baxımdan malik olan qədim bir ənənələrin qeyd edilməsi rənglərin dili ilə ümumiyyətlə insanlara çatdırılması böyük bir əhəmiyyət kəsb edir. Mən belə hesab edirəm ki, belə sərgilər Xətai Miniatür Mərkəzində artıq mütəmadi şəkil almışdır və hər ay ərzində, ildə bir neçə dəfə keçirilən belə bir sərgilər vasitəsilə bu gənc rəssamların, gənclərimizin təsviri sənəti olan bir potensialının yetişməsi qeyd edilir və üzə çıxarılır və belə bir sərgilər vasitəsilə isə artıq biz yetişən nəslin hansı bilik və bacarıq mənsubiyyətdə olmasını üzə çıxardıq. Və bir məqam da qeyd edim ki, ümumiyyətlə Azərbaycanda və Bakı şəhərində bir çox qalereyalar var və bu qalereyaların üzərində böyük bir məsuliyyət düşür. İlk növbədə Xətai Miniatür Sənət Mərkəzi gənc kadrlarla, gənc rəssamlarla, uşaqlarla işləməyə üstünlük verir ki, bunlar da bizim gələcəyimizdir. Gələcəyimiz olan uşaqlarımızın Azərbaycan diyarını, Azərbaycanın vətənimizin görmə xüsusiyyətlərinin qeyd edilməsi bu müsbət bir hal kimi qiymətləndirilir. Və bu nöqtəyə nəzərdən də mən elə hesab edirəm ki, seçilən işlər də qiymətlə, verilən qiymətlər də öz dəyərini əldə edəcək. Ümumiyyətlə, hər bir sərgidə iştirak edən tələbələr, ondan sonra gənc nəslin nümayəndələri heç vaxtı ruhdan düşməsinlər. Və burada nümayiş etdirilən işlərin hər birinin mahiyyəti, qiyməti çox böyükdür, dəyərlidir və bunların içərisindən seçilib, müsbiflər heyəti tərəfindən onlar böyük bir baxış nöqtəyi nəzərindən ələnib və birinci, ikinci, üçüncü yerlər və həvəsləndirici mükafatlar mövcuddur. Belə bir sərgilərin gələcəkdə də keçirilməsi nəzərdə tutulur və belə sərgilər hər il yəni, öz əksini tapacaq. Xətai Miniatür Mərkəzindən belə bir təşəbbüs mərkəzinin sürülməsi ümumiyyətlə gənclərin yəni arzularının həyata yetirilməsi, sərgilərdə işlərinin nümayiş etdirilməsi onlar üçün bir həvəsləndirici, bir potensial kimi qiymətləndirilir. Mən elə hesab edirəm ki, yer tutmayan tələbələr də gələcəkdə öz yaradıcılıqları ilə məşğul olacaqlar. Yeni-yeni əsərlər, yeni-yeni yəni, baxış nöqtələri, düşüncə tərzlərinin kətana, kabuslarına köçürməklə məşğul olacaqlar ki, hər gözü də gələcəkdə uğurlar arzu edirəm. Arzu edirəm ki, bu sənətdən, bu peşədən əl çəkməyəsiniz, bu peşənin sirlərin, yeni xüsusiyyətlərini öyrənəsiniz və gələcək nəsli də gələcək həyatınızda bunu mükəmməl şəkildə təmsil edəsiniz. İndi isə söz gedir Azərbaycan Dövlət Rəsm Qarayasının direktoru Qalib Qasımovu. Buyurun, Qalib. Əziz iştirakçılar, həqiqətən də bugün Xətai Sənət Mərkəzi və Azərbaycan Dövlət Rəsm Qalereyası Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə belə bir sərgi müsabiqə ilə olunub və bu müsabiqənin geçim sərgisini biz sizinlə toplaşmışıq. Burada nümayiş olunub durulan əsərlərin böyük əsəriyyəti bizim Azərbaycan incə sənətinin ənləri üzərində qurulmuş, artıq mövcud olan
bir təsvir sisteminin davamı deməkdir. Yəni, bizim gənc nəsil böyük rəssamlarımızın yolu ilə gedərək sənətdə öz ilk addımlarını atırlar. Bu cür sərgilərin keçirilməsinin mahiyyəti haqqında və əhəmiyyəti burada keçirilən yəni statistik məlumatlar haqqında da sabit məlumat edilməyə təkrar edilməyə olaraq bir də vaxtınızı almaq istəməzdir. Mən hesab edirəm ki, bu əsərlər, bu belə sərgilərin keçirilməsi və belə müsabiqələrin təşkil olunması rəssamlar üçün bir ilk, xüsusilə sizin yaşda olan gənclər, 27 dövründə olan rəssamlar üçün bir əlavə bir plakstardır. Yəni bu nümayiş olunmaq üçün, bu göstərilmək üçün, bu öz fikir və duyğularınızı bölüşmək üçün sizin üçün bir istiqamətdir. Yeni bir qapı açılır ki, bəli siz bu qapıdan irəliyə doğru istiqamətdə addımlaya biləsiniz. Və bu, bundan məqsəd olan ibarətdir ki, gələcəkdə bizim rəssamımızın, sənətimizin ağırlığını ölçümündə hansı gənclər daşıyacaqlar? Kimlərə biz öz sənətimizin gələcəyini etibar edəcəyik? Məhz bax, bu istiqamətdə axtarışlar aparılır və bu axtarışların nəticələri Kürtlər Müsiflər Heyəti tərəfindən də qiymətləndirmə nəticəsində qəbul edilmişdir. Çox sağ olun, Samir müəllim. Məndən əvvəlki yoldaşlar öz çıxışlarında ətraflı izah verdilər və mən bir rəssam olaraq yığcam halında elə də şükürlü edilmək istəyirəm. Doğrudan da çox sevindirici, çox maraqlı, təndirəli gündür bugün. Bizim gəncləri belə görəndə, onların yaradıcılığına belə bir şey görəndə rəssam olaraq bir çox gürür istəyir. Bizim dövrümüzdə, gənc yaşlarımızda belə sərgilər çox təsadüf halda olandır. Həmin sərgilər də bir səbirsizliklə gözləyir. İl ərzində bir də həkəbə ya olardı, ya olmazdı. İndi şükür Allaha geniş yollar açılır, geniş imkanlar açılır. Bizim gənclərimiz sərgilərdə müntəzəm olaraq iştirak edirlər. Bu çox təqdirə layiq bir haldır. Belə şeylər biz Avropa dövlətlərində olanda təxminən bir 20 il bundan öncə biz orada maraqlananda, onların dövlətində, sənətin inkişafı ilə maraqlananda, əsasən gənclərlə maraqlananda, onlar söhbət edirlər bizə, deyirlər ki, bizim gənclərin bu sahədə inkişafı, bu sahədə yaradılır, çox geniş sürətdə işlandırılır. Onlar demək olar ki, hər bir ailədə bir rəssam yetişir. Mən öz-özümə belə izah aparardım ki, görəsən bizim ölkədə belə şeylər nə vaxtsa olacaq, qəbul edəcək. Şükür Allaha son 10-15-20 ildə biz artıq biz onların şahidi oluruz. Belə Fətəli Sənət Mərkəzində elə biz burada istirak edildiyimiz üçün buranın misalcından Fətəli Sənət Mərkəzində qadın müəllimin dediyi kimi Samir müəllim dediyi kimi bu müntəzəm havadır. İl ərzində yox, bu hər bir ay ərzində burada bir sıra da sərgilər keçirilir. Yenə deyirəm, oradan da çox insan sayəsində bu inkişafı biz görürük və bir tarihlə təxir edirik. Mən bugünkü bu sərgi iştirakçılarını, gənclərimizi qəlbə təbrik edirəm. Onlara yaradıcı qurumları arzulayıram, onlara valideynlərini də təbrik edirəm. Və öz minnətdarlığımı ilk növbədə Mədəniyyət və Turizm Nazirliyinə bildirirəm. Azərbaycan Dövlət Rəsm Qalereyasının rəhbərliyinə bildirirəm. Eyni zamanda Fətəli Sənət Mərkəzinin də rəhbərliyinə öz minnətdarlığımı bildirirəm. Öz adımdan nisbətən yaşlı rəssamlar təşəkkürlər istəyirəm və sizin hamınıza uğurlar arzulayıram. Çox sağ olun. Hörmətli qonaqlar, hörmətli sədri iştirakçıları, hər birinizə yəni bu münasibətdən yenidən təbrik edirəm. İndi isə bir qədər Zahid müəllim Fətəli Miniatür Mərkəzinin direktoru Günəli Təvəssüşə alır edir.
hər bir işi məsuliyyəti bizim üzərimizə qoyduq. İndi isə yəni birinci, ikinci, üçüncü yerlərin mükafatları və həvəsləndirici mükafatları isə söz verən Zahid müəllim özü təqdim etsin. Buyurun, Zahid müəllim. Salam, hamınız xoş gəlmişsiniz. Bu, bu Azərbaycandır tədbiri. Əslində, buranda bu fikir elə belə yaranmıyor. Çünki Azərbaycan haradasa, bəlkə son bir neçildən sonra, bəlkə də regionun ən böyük turist məqsədlərindən biri olacaq. Tədbirin də məqsədi, biz xarici turistlərə və yerli kəhərli qonaqlarına və yaxud Azərbaycan xarici edənlərə nəsə Azərbaycana aid bir hədiyə vermək kimi, nə verək? Onun üçün də bu il Dəstan tərəfindən sizlərini də biz çalışdıq ki, burada haradasa biraz bir stimul verək bu işə, haradasa bir gətirişimiz də alındı, haradasa hərəkət də bəllidir, uşaqların, gənclərin, sənəkkarların hərəkət əsərlərindən bəllidir ki, bu adamlar həqiqətən də Azərbaycanın olduğu kimi dərs edirlər, ortaya qoydular. Bu da Azərbaycanın xaricdə təmsil üçün bir variantdır. Nəsə, onun üçün danışmadım, nə sözü deyiblər, mən çalışdım birbaşa geçib. Qalibləri şafatlandırmaq. Üçüncü yerin qalibi Ağamirzə Eliyozar. İkinci yerin qalibi Zəhra Əli. Eliza, var mı? Yoksa. Ali Öcalan olsun.
Məmmədli xan Tofiqə bayaq gəlmişdir. Buyurun. Əsəd Omar Xəlincə xanım. Əsəd Oba Əgilə. Xəlincə xanım. Eylər Oba Valə. Eylər Oba Lalə. Allah. Kazım Oba Banu. Kazım Oba Banu yoktu diye. Çengelli Ercü. Çengelli Ercü var. Acel. Abbas Oba Ülke. Bayağı var ya biraz beraber. Abbas Oba Ülke. Ağa Mirza Yerda. Ağa Mirza Yerda. Ağa Mirza Yerda. Ağa Mirza Yerda. Ağa Aslanlı Orhan. Aslanlı Orhan. Ata Kişi Zadar Rəvanə. Ata Kişi Zadar Rəvanə var mı? Aydınov Özal. Aydınov Özal. Bağırova Füsalər. Bağırova. Füsalər var mı? Ben Rövşe. Ben Rövşe. Recep Zade Ruhan'ın. Recep Zade. Kızayeva Gülmar. Yok. Semedli Meleç Hanım. Semedli Meleç Hanım. Yaqubov sahib. Yaqubov sahib. Yunus Ağa Arcandı. Yunus Ağa Füsalə. Yüzbaşı Yirmanlar. Kuleva Melike. Mehmet Kuleva Balazı Mehmet. Hasan Oba Tusale. Ve Serdar Bey'in büyücü sercin altıncı münasibetle hamızı tebrik edirəm. Rəca edirəm, yarab zuluk uğurlar arzul edirəm, can sağlıklar edirəm. Həmşə yaxşı münasibetle bir araya toplaşasınız. Hoşçakalın.